İdman edirsən? Mən yox. Eləmirsən? Yox, yox, çox. Ümumiyyətlə. Tam səmimi deyəcəm, ümumiyyətlə idman aramıram. Sən arzu edirmi ki, 21-ci ildə? İstəmirəm. İstəmirsən? Yox. Sən mən arzu elə ki, mənim azərkeş olduğum 14-16 ildə azərkeşli etdiyim klub axır ki, öz ölkəsində çempion olsun. Hansı klubdur? Fənərbahçe klubu, Türkiyənin Fənərbahçe klubu artıq ki, 8 ildən sonra Super Liqada Türkiyədə bu il çempion olsunlar. Onu arzu edirəm bütün Fənərbahçe azərkeşlərinə və özümə. Mən üzrlü biləm, amma mən Qalatasaray azərkeşi olduğum üçün bunu sənə arzu edə bilməyəcəm. Amma 2021-ci ildə qalan hansı arzularım varsa yerinə yetsin. O ki, qaldı, bu ilə başa vurduğumuz bu ilə nə qədər gör planlar qaldı qıraqda. Qaldı, bax, əlbəttə. Avropa Çempionatını səbirsizliklə gözləyirdi futbol üzrə. Olimpiyada ilk dəfə olaraq təxirə salındı. Tokyoda. Nəmin Tokyodakı təxirə salındı. Eyni zamanda çox hadisələr oldu. Məsələn, formulanı biz edə bilmədik bu il paytaxtımızda. Amma ümidli 2021-ci ildə intuisiyam xəbər verir. Mənim intuisiyama inanmaq lazımdır. Hər şey yaxşı olacaq. Çox yaxşı olacaq. Məncə, biz bu il artıq Azərbaycan futbol üzrə milli yığma komandasının da nəsə yeniliklər gözləməliyik. Gəlin ilin idman yekunlarını izləyə bilirik. Kim deyə bilərdi ki, 2019-cu ilin dekabrında Çinin Wuhan şəhərində üzə çıxan koronavirus dünya əhalisinin həyat tərzini dəyişəcək? Bəli, 21-ci əsrdə bunu təsəvvür etmək çətin olsa da, qorxduğumuz başımıza gəldi. Pandemiyaya görə futbol üzrə Avropa çempionatı və Tokyo Olimpiadası kimi mötəbər yarışlar bir il sonra keçirildi. Təəssüf ki, virus Azərbaycana da ciddi təsir göstərdi. Belə vəziyyətdə isə mütəmadi oyunların keçirildiyi Premier Liqanın taleyi sual altına düşdü. Martın 13-ü təxirə salınan turniri davam etdirmək təəssüf ki, mümkün olmadı. Yekun qərar isə iyunun 19-unda verildi. Yarış bir dəfəli dayandırıldı. Lider olan Qarabağ çempion elan edildi. Kubok isə heç bir komandaya verilmədi. 2 ay sonra çempionatda yeni mövsüm başlandı. Bu ərəfədə Qarabağ Avrokuboklarda qrup mərhələsinə vəsiqə uğrunda mübarizə aparırdı. Qurban Qurbanovun komandası UEFA Şempionlar Ligasının qrup mərhələsinə vəsiqə qazana bilməsə də, Avroliqanın qrup yarışında çıxış etmək hüququ əldə etdi. Ay qrupunda Villarreal, Maccabi Tel Aviv və Sivasporla oyunlarda istənilən nəticələr əldə olunmasa da, Azərbaycan ordusunun tarixi qələbələri ilə eyni vaxtda komandamızın Avroliqanın qrupunda çıxış etməsi bizi razı salmaya bilməzdi. Çünki bu, Avropa arenasında da Qarabağın məhz Azərbaycan klubu olduğunu dünyaya bir daha sübut edirdi. Şanlı qələbəmizdən sonra Qarabağın üzvləri işğaldan azad olunan Ağdama gedərək məşhur İmarət stadionunda futbol oynadılar. Avropa Gimnastika İttifaqı mövsümü ilin sonunda Kiyevdə bərpa etdi. Ukrayna paytaxtında bədii gimnastların qitə çempionatı keçirildi. Noyabrın 26-sından 29-nədək 23 ölkənin atletlərinin çıxış etdiyi yarışlarda Azərbaycan idmançıları da bacarıqlarını layiqincə nümayiş etdirdilər. Zeynəb Hümmətova, Ləman Əlimuradova, Yelizaveta Luzan, Məryəm Səfərova və Darya Sarokinadan təşkil olunan qrup çoxnövçülükdə gümüş medal qazanaraq tarixi nəticə göstərdi. 3 halqa və 200 güclü hərəkətlərdə isə seçməmiz gümüş mükafat əldə etdi. Ümumi yekunlara əsasən yeniyetmə idmançılarımızın nəticələrinin sayıldığı komanda hesabında da 3-cü yeri tutaraq Avropa çempionatını 1 gümüş, 2 bürünç medalla tamamladıq. Sir deyil ki, Azərbaycan atletləri fərdi idman növlərində daha inamlı nəticələr qazanırlar. Hətta pandemiyanın yaratdığı problemlər də bizə mani olmadı. Oktyabrın 23-dən 25-nə dək davam edən Budapeşt Qran Prisində judoçularımız 3 medal qazandı. Böyük dəbilqə seriyalı turnirdə Rüstəm Orucov 73 kq-da qızıl mükafata yiyələndi. Orxan Səfərov 66, Məmədəli Mehdiyev 90 kq-da bürünc medalın sahibi oldu. Judoçularımızın növbəti dayanacağı Çexiya idi. İdmançılarımız Praqada təşkil olunan Avropa çempionatında da olduqca uğurlu nəticələr qazandı. Orxan Səfərov yerli idman həvəskarlarını bu dəfə qızıl medalla sevindirdi. Qadınlardan Irina Kinzerska 78 kg-dan artıq çəkidə gümüş mükafata yiyələndi. Rüstəm Orucov, Məmmədəli Mehdiyev və ən ağır çəkidə mübarizə aparan Zəlim Kotsoyev isə bürünc medal qazandı. Beləliklə, judoçularımızın qazandığı 5 medal sayəsində komanda hesabında 4-cü yeri tutduq. Ölkəmizdə ən kütləvi idman növlərindən sayılan güləşdə də uğurlarımız kifayət qədər oldu. İlin əvvəli, daha dəqiq fevral ayında Romada keçirilən Avropa şempionatında Yunan-Roma güləşi üzrə seçməmiz mötəbər yarışı 2 qızıl, 4 bürünc medalla tamamladı. Sərbəst güləşçilərimiz 1 gümüş, 4 bürünc mükafata yiyələndi. Qadın idmançılarımız isə 1 gümüş, 1 bürünclə kifayətləndi.
Boksa gəlincə, mart ayında hələ virusun dünyanı yeni-yeni cəngini aldığı dövrdə Böyük Britaniyanın paytaxtı Londonda Tokyo Olimpiadasına lisensiya xarakterli turnir keçirilirdi. Yarışda Azərbaycan idmançılarından Tayfur Əliyev 4-də 1 finala yüksəlməklə 4-lüyün zirvə yarışına lisensiya əldə etdi. Maraqlıdır ki, həmin görüşün olduğu gün gecə seansı keçiriləndən sonra turnir dayandırıldı. Ağır çəkidə Olimpiya mükafatçısı, dünya və Avropa şempionu Məhəmməd Rəsul Məcidov isə noyabr ayında Amerika Birləşmiş Ştatlarında təşkil olunan döyüşdə peşəkar ringdə 3-cü qələbəsini qazandı. O, Floridada Sahret Delgado'nu məğlubiyyətə uğratdı. Tokyo Olimpiadasında ölkəmiz son dövrlərdə kütləviləşən velosiped idmanında da təmsil olunacaq. Bu uğura nail olan Elçin Əsədov arxada qalan il daha bir neçə nailiyyət qazandı. O, Odessa'nın açıq şempionatında qalib gəldi. Türkiyədə təşkil olunan velo yarışda isə 3-cü yeri tutdu. Təzadlarla dolu 2020-ci ili arxada qoyduq. Virusun yaratdığı xoşa gəlməz çətinliklər idman aləmində müəyyən büdrəmələr yaratsa da, bu il Azərbaycanın tarix yazdığı dövr kimi xatırlanacaq. Əminliklə deyə bilərik ki, möhtəşəm zəfərimiz idmançılarımızı daha da ruhlandıracaq. Onlar qalib Azərbaycanın üzü ağ, alnı açıq vətəndaşı kimi beynəlxalq arenalarda yeni tarixi uğurlar qazanacaqlar.